Herkese salam dostlar. Bugün Şəhər Düzəldirəm serisinin bir nevi durduruyorum. Çünkü ölkə qururam. Artık an itibariyle bu seri sadece şəhər qurma deyib, dövlət qurma olacaq. O yüzden haydin birinci olarak bələdiyyə binasına gidelim. Bələdiyyə binasına evet. Bundan sonra şəhərimizin adı Mehmanabad olsun. İrəki zamanlarda belki dəyişdirərəm. Ayrıca daha bu şəhər artıq ölkə qururam serisini də bu şəhərdən sonra başqa şəhərlər tikəcəyim anlamına gəlir. Yəni bu dünyayı itirməsəm. Ki məncə uzun bir müddət itirməyəcəm. Evet. Mehmanabad bələdiyyəsi. Madem bu şehrin belediye başkanı bendim ama indi ben deyibim. Yani artık yeni bir belediye adayına ihtiyaç var ama bugünkü meselemiz sadece o deyib. Bugün ne dikəcək? Bugün partiya binası dikəcəyim. Öz partiyamı quracam. Buradaki partiyamız sayesinde bu partiya sayesinde özümü geliştirdim. Burada bir dənə partiya quracağım ve adı da Türkistan Partiyası. Haydi bakalım. Partiyanın ilk önceliğiyle temelini atayım. Evet. Bu binayı sonra tamamlayarım. Video uzandı. Kesmek istemiyorum. Görüşürüz.